Hansısa bir toqquşmaya, qanlı silahlı toqquşmaya, hərbi əməliyyata və yaxud hətta geniş miqyaslı müharibəyə də böyüyə bilər. Əgər sülh yoxdursa, o zaman müharibə üçün şərait də vardır. Və bu ay bu sülhü mümkün etmək imkanı var idi, lakin bu şərait dağıdıldı. Danışanda da işıqlandırdı bu görüşləri. Biz deyirdik ki, bütün bunlar hamısı çox böyük qısqanclıqla Kremldən müşahidə olunmaqdadır. Çünki bu Kremlin özünün planlarını yerlə yeksan etmiş olur və Rusiyanın məqsədi əsla bu bölgədən əl çəkmək deyildir. Rusiyanın məqsədi bu bölgəni öz təsirində saxlamaqdır. Və əgər Azərbaycan ilə Ermənistan arasında birbaşa belə bir sülh müqaviləsi olarsa, o zaman Rusiyaya ehtiyac qalmayacaq. Rusiyanın nə Bakı, nə Yerevan üzərində təsir imkanları qalmış olmayacaq. Olacaq, amma xeyli dərəcə azalmış olacaq. Və biz bunu təxmin edirdik ki, Rusiya əlindən gələn edəcək ki, bu sülh olmasın. Bugün dekabr ayının 12-si, bu sülhdən hələ ki əsər əlamət yoxdur. Bir görüş də yoxdur. Əksinə havada barıt qoxusu gəlir. Bəli, bizim üçün bu yaxşı xəbərdirmi ki, biz axır ki nəyəsə etirazımızı edirik. Mən demək istərdim ki, yaxşı xəbərdir, amma mən onun o qədər də yaxşı olduğunu da görmürəm. Kimsə yazıb ki, burada izləyicilərimizdən ki, Sevinç xanım heç nəyi bəyənmir. Yox, heç nəyi bəyənməkdən söhbət getmir. Hər şeyi qaydasında etməlisən. Və inandırıcı olmalıdır. Baxın, biraz əvvəl mən bir Rusiyalı politoloqun səsini səsləndirdim ki, o da deyir ki, bu tavarişi, aydın məsələdir ki, bu idarə olunan bir aksiyadır da, bu heç kəs bunun həqiqətən Azərbaycanlıları tərəfindən spontan, kör təbii surətdə təşkil olunduğunu bilmir, düşünmür. Bu aydın məsələdir ki, Azərbaycan hökumətinin təşkil etdiyi bir aksiyadır. Amma Azərbaycan hökumətinin təşkil etdiyi aksiya axı həqiqətən Azərbaycanın maraqlarına xidmət edə bilər. Xidmət edirmi və nə dərəcədə xidmət edir? Bizim üçün doğrudan mı məsələ yalnız bizim təbii sərvətlərimizin daşınması üzərində monitorinqdir? Biz məgər Azərbaycan digər hissələrində bir monitoring edə bilirik mi? Yoxsa məlum olur ki, qızıl yataqlar çıxarılır və offshorelarda elə ailənin, oliqarxların ciblərinə gedir. Fərq nədir ki burada? Və biz bu aksiya o zaman inandırıcı olardı ki, onu doğrudan da icazə versəydilər və Azərbaycan vətəndaşları bu aksiyaya qoşula bilsəydi. Bu aksiya ilk növbədə Bakıda Rusiya-Azərbaycan səfirliyi qarşısında olacaqdı. Onun sayı 3-5 hökumətin qonqosu yox, həqiqətən vətəndaş cəmiyyətinin üzvləri olacaqdı, fəal vətəndaşları olacaqdı. Və bu etiraz aksiyasının tələbləri də fərqli olacaqdı. Bu sülh tələbi olacaqdır. Sülh hər şey deməkdir. Sülh o deməkdir ki, Rusiya əlini çək bizdən, imkan ver biz Ermənistanla özümüz dil tapaq. Sülh o deməkdir ki, biz sərhədlərimiz olacaq, biz bir-birimizin ərazi bütövlüyünü tanıyacağıq, necə ki, Praqada olduğu kimi öz üzərimizə bu barədə öhdəlik götürmüşük. Sülh o deməkdir ki, bizim aramızı qatan, münaqişənin tərəfi olan, qarşı tərəfi silahlandıran Rusiya orada olmayacaqdır, yaxud olsa da onun statusu tamamilə azaldılmış və az olacaqdır. Sülh o deməkdir ki, onun arxasında beynəlxalq qüvvələrin qarantiyası olacaqdır və bu qüvvələr yalnız Rusiya ola bilməz. Yaxud ümumiyyətlə Rusiya ola bilməz. Bizə bu beynəlxalq qarantiyanı dünyanın aparıcı ölkələri və birlikləri, Avropa Birliyi və aparıcı dövlətləri verməlidir. Belə bir sülhü əldə etmək əvəzinə biz bugün nəyin davasına aparırıq ki, sən demə Qarabağdan təbii ehtiyatlarımız şaxtalardan daşınır, aparılır və biz onu monitoring edə bilmirik. Sən onu monitoring etsən də əvvəla nə qazanmış olacaqsan, bununla sən Qarabağ mı geri qazanmış olacaqsan? Əsla yox, Qarabağ səndə deyil, heç kəs özünü aldatmasın bugün. Biz bugün kranla o Azərbaycan bayrağını dalğalanan görəndə ürəyiniz dərhal o sevgi hissi ilə dolmasın. Siz başa düşün ki, Azərbaycan bayrağı yoxdur orada. O kran necə qaldırıbsa onu sabah elə də yaxud bir neçə saat sonra da eləcə də endirəcək. Qarabağ bizdə deyil. Qarabağ Rusdadır. Rusiya bugün Qarabağda Nagorno-Karabaxska Respublika və Rusiya sözləri yazılan pasportlar paylamaqdadır. Rusiyanın planları vardır Qarabağdan bağlı.
Və buna görə biz məhz Qarabağı özümüzə qaytarmaq məsələsini qoymalıyıq. Və Qarabağı qaytarmaq məsələsini biz General Volkov ya nə bilim kiminsə səviyyəsində həll etməklə qoya bilmərik. Bu da onlar da dövlətlər və rəhbərlər səviyyəsində həll olan məsələdir. Və əgər sən bunu Putin'in yanındakı görüşdə də dilə gətirməyəcəksənsə, gedib yalnız Avropalı nümayəndələrə onların qulağına pıçıldayacaqsansa, əlbəttə ki, məsələ həll olunmayacaqdır. Və ümumiyyətlə məsələləri yenidən Rusiyanın ayağına bağlamaq, yenidən Rusiyanın söz sahibi etmək, mən ölüm gəl, bizlə görüş, bizim üçün monitoring imkanını yarat, bununla sən sülh yaratmırsan. Dünyanın heç bir ölkəsində belə sülhə müvəffəq olmaq olmur. Biz başqa münaqişə ocaqlarında necə sülh modeli yaradılmasını görmüşük, görə-görə gəlmişik. Və biz əsla bu prosesə doğru getmir, biz əks istiqamətə doğru gedirik. Bizə gələn o deyir, xoşbəxtlik hamının qapısını döyürür, kimsə o qapını açır, kimsə onu qovur. Biz o cür qapını açmaq, qucaq açmaq əvəzinə biz onu qovmuşuq. Biz demişik ki, biz getmirik Brüsselə. Get hoppan, sən bizə lazım deyilsən. Və yenidən qayıtmışıq Rusiyanın ayağına. Və indi yalvarırıq ki, general, nədir onun adı, Volkov. Zəhmət olmasa bizi qəbul etsən, bizə monitoring imkanı ver. Biz nəyi qoyub nəyi axtarırıq? Nəyi qoyub nəyi axtarırıq? Nə qazanırıq? Sənin monitoring üçün şərait yaratdı, nə qaz dəyişmiş olur, yaratmadı, nə dəyişmiş olur. Söz sahibi bugün Rusiyadır. Və sən bugün Rusiyaya yalvarmaqla vəziyyəti həll edə bilməzsən. Sən Rusiyanı bu prosesdən kənarlaşdırmaqla məsələni həll edə bilərsən. Ki bunun da yolu ancaq və ancaq Avropanın sülh prosesindədir. Olmasın Makron, olsun Makaron, olsun başqa birisi, fərq etməz. Avropanın bir sülh prosesi vardır. Oradan Rusiya sıxışdırılıb çıxarılıb, yeri gəlmişkən Rusiyanın özünə görə sıxışdırılıb çıxarılıb Ukrayna müharibəsi başlanandan bəri. Və bu bizim üçün yaxşı xəbərdir. Biz buna sevinməliyik, biz bu fürsətdən faydalanmalıyıq və biz bundan istifadə etməliyik öz milli maraqlarımız naminə. Biz de demeliyiz ki, bəli, biz masada olmak istəyirik. Ne kadar ki Rusiyanın başı qarışıqdır bu müharibəyə, ne kadar ki Rusiyanın gücü, qüvvəsi azalıb, gəlin öz aramızda məsələni həll edək ve Azərbaycanla Ermənistan arasında beynəlxalq güclərin, Avropa Birliyinin, Amerika Birləşmiş Ştatlarının, Fransanın dəstəyi ilə bir sülh müqaviləsi imzalayaq. Vəssalam. Onun içərisindən çıxan məsələləri, təfərrüatları, detalları biz özümüz həll edəcəyik Ermənistanla. Biz bir dənə mi skaner istəyirik, yoxsa 1000 dənə mi istəyirik? Biz bir dənə gömrük məntəqəsi mi istəyirik, yoxsa 15 dənə gömrük məntəqəsi istəyirik? Bunlar adi biznes məsələləridir. Bunu çözmək üçün pulemyotla, tankla döyüşməyə, şəhid verməyə ehtiyacı yoxdur. Və qarşı tərəfdə bezib müharibədən, biz də bezmişik. Müharibə istəyən yalnız avtoritar rejimlərdir. Çünki onlar bu yolla hakimiyyətdə qalırlar. Adamların başını aldatmaqla ki sənin qarşında bir düşmən vardır və sən o düşmənə qarşı öz avtoritar liderinin ətrafında birləşməlisən. Bax biz bugün bunu görməliyik. Ona görə mən bugünkü hadisələrdə sevindirici nəsə görmürəm açığı. Bu mənə əksinə eskalasiya naminə eskalasiyanı xatırladır. Putin'in çox sevimli ifadəsidir və sevimli taktikasıdır. O bu cür idarə edir öz satelit bölgələrini. Eskalasiya naminə eskalasiya. Süni bir eskalasiya yaradırsan, ehtirasları coşdurursan, tərəfləri toqquşdurursan və gəlirsən deyirsən ki, bax mən gəldim. Divide and rule, o qədimdən qalma, o məşhur Şahzadə kitabında yazıldığı kimi parçala və idarə et üsulu. Bugün bu baş verməkdədir bizim bölgəmizdə. Bizi daha da parçalayırlar. Bizimlə sülh haqqında danışan, aprel ayından bəri ermənilərin qulağını dolduran ki, Qarabağdan gözünüzü çəkin Paşinyan, bugün yenidən onlara soyqırım haqqında danışır ki, yox, növbəti soyqırıma hazırlıq gedir. Bizi yenidən parçaladılar, pərən-pərən saldılar, yenidən bizi bağladılar Rusun ayağına və biz General Volkov oturup gözləyirik ki, o gələcək sən demə məsələni çözəcək və yenidən bizə sülh gətirəcək. Eskalasiya naminə eskalasiyadır bu. Bunun fərqində olaq, Putin istədiyinə nail olmaqdadır və biz özümüzü aldatmayaq, bu cür aksiyalarla uzağa gedə bilməyəcəyik. Bunun çıxış yolu həqiqi aksiyadır. Həqiqətən Azərbaycanda aksiyalara yolunu açmaqdır. Azərbaycan vətəndaşına öz iradəsini ifadə edə bilməsidir.
Həbsxanalardan bizim düşünən beyinlərimiz, Bəxtiyar Hacıyevlərin, Abid Qafarovların, Əli Əliyevlərin azadlığa buraxılmasıdır. Onların öz sözlərini deyə bilməsidir. Azərbaycanda qanunun aliliyidir. Və belə olan halda biz qarşı tərəfə Ermənistanı da göstərmiş olacağıq ki, bizim dövlətimiz, bizim vətəndaşlarımız nə hüquqları verirsə, sizə də biz bu hüquqlardan verəcəyik və siz bundan yalnız qazanmış olacaqsınız. Onların da stimulu olmalıdır ki, onlar bizimlə masaya əyləşsinlər və Rusun iştirakı olmadan biz iki dövlət olaraq aramızdakı olan bu çox illik qanlı səhifələri bağlayaq və 2023-cü ilə sülh, dinç və əminəmanlıq şəraitində daxil olaq. Bax, bunlar baş verməlidir. Ona görə Osman qızı heç kənəyi bəyənmir məsələsi deyil. Mən sadəcə olaraq vəziyyəti görürəm və bilmirəm xoşbəxtlikdən yoxsa əksinə özümü aldatmaqla aldada da bilmirəm. Və sizi də özünüzü aldatmamağa çağırıram. Qoy o krandan asılan Azərbaycan bayrağı sizi aldatmasın. Vəziyyət bundan ibarətdir və general Volkovu yox, biz ədaləti tələb etməliyik. Ədalət Azərbaycanın tərəfindədir. Qarabağ Azərbaycanın torpağıdır. Qarabağ nə Rusiyanın deyildir, nə Ermənistanın deyildir. Və Qarabağ o zaman Azərbaycanın olacaq ki, Azərbaycanlılar öz haqlarını tələb edə bilsinlər.